Auzu billahi minashaitanir racim. Bismillahirrahmanirrahim. Vessallallahu ala Muhammedin ve alihi't tahirin. Ve la'natu Allah a'dahem ecmain min al'ana ila liqayami'd din. Rabbishrah li sadri ve yassir li amri ve hlulukdatan min lisani yafqahu qawli. <laughs> Bəli, Allah tanımaq bəhsimiz e, davam edir. Hər 5-ci günlər vaxtıyla saat 10-da. Allaha həmd, sənə edirik ki, çox məsələlər haqqında müzakirələr apardıq, çox məqamlara toxuna bildik Allahın izni ilə, köməyi ilə. Və yeri var ki, məhsullarımızı yenidən davam edək. Demək, söhbət budur ki, biz artıq qısa yaxın səs yazılı dərsiniz var, YouTube-da da yüklənib, qardaşların zəhməti sayəsində Telegramda da yüklənib, hətta Təhdid dərsləri 2-ci kanal qrupda orada yazılı şəkildə də yavaş-yavaş paylaşılır. Dərsləri müəyyən sual-cavablar da olur ki, inşallah çalışdığımız qədər dərsin keyfiyyətini qoruyuruq, həm səs yazısı baxımından, həm də əl yazılı şəkildə. Biz dediyimizə əsasən bura kimi bu 40 dərsdə ki, səs yazılı şəkildə paylaşılıb Bu deməyis istemişü, keçən dəfələr dedik, üç məsələ artıq bizim üçün aydın olmalıdır. 1-ci bu məsələ idi ki, mütləq varlıq mövcuddur. Bu hüqum bədii hüqumdür. Yəni digər bir arqumentə ehtiyacı yoxdur. Mütləq varlığın mövcud olmaqlıq hükmün e, sübutə yetirmək üçün digər bir arqumentə ehtiyacı yoxdur. Bədihi hökm buna deyirlər. Bədihi hökm, yəni onun doğruluğu özündə yatır. Özü özün doğrudur. Özü özünün doğru olduğunun sübut edir. Niyə? Çünki bizim bəzi hökmlərimiz var ki, öz özlüyündə artıq aydın hökmdür. Necə ki, bizim anlayışlarımız və e, anlamlarımız da var ki, iki yerə bölünür. Bədihi anlamlar və nəzəri anlamlar. Bədihi anlam odur ki, insan elə təsəvvürə gələn kimi onu başa düşür. Amma bəzi anlamlar var ki, nəzəridir, bədihi deyil, aşkar deyil. Onu görək biz digər anlamların köməyi ilə təsəvvürümüzə gətirə bilək. Məsələn, ruh, ruh deyəndə aydın bir anlam zehnimizə yaranmır. Odur ki, o ruhu təsəvvür etmək üçün ayrı müqəddəmlərə və anlamlara ehtiyac var. Bəs anlamlar özü də iki cürdür. Nəzə bədihi anlamlar ki, yəni onu təsəvvür etmək üçün ayrı təsəvvürlərə ehtiyac yoxdur. Misal olaraq, məsələn deyirik gündüz anlamı, gecə anlamı. Gecə deyəndə artıq fikirləşməyə ehtiyac yoxdur. Gecəni bilirik nədir bədihi anlamdır. Və yox deyəndə mən özüm, özüm təsəvvürdür də, bir təsəvvürdür. Mənim zəihimdə bir anlamdır mən anlamı, mənəyyət anlamı. Mənəyyət anlamı elə aydın təsəvvürdür ki, onu digər anlamlar ilə lazım deyil biz təsvirə gətirəcək zəihnimizə. Elə özü özlüyündə aydındır. Varlıq anlamı, həyat anlamı, Bu ayın anlamlar o qədər bizə aydındır ki, artıq başqa anlamlara ehtiyac yoxdur bu anlamı təsəvvürlə çəkmək üçün zehnimizdə. Bu anlamlara deyilir bədihi aydın, aşkar anlamlar. Amma bizim bəzi anlamlarımız da var ki, nəzəridir. Misal olaraq ruh. Bəli, zahirən artıq canlı yayım tam baş tutdu. Qoşulanlar da artıq səhifədə görsəniz. Bütün izləyiciləri salamlayıram. Axşamınız xeyir olsun, bərəkətli olsun inşallah. Nəhsə elə bir internet problem yaşanırdı. Ümidvaram ki, inşallah söhbət mələk 3 3 olsun. Əleykum salam. Düzəldi, çox gözəl. Bura kimin söhbətlərim aydın oldu yəqin ki, çün eşidilirdi, görsənirdi, amma nəysə başqa bir problem var idi ki, mən görə bilmirdim səhifədə izləyicilərin qorunmağı. Bəli, bizim bütün hökümlərimiz açıldı çox gözəl. Bizim bütün hökmlərimiz anlandlardan təşkil tapır. Baxın, gəlin bir az da epistemologiya baxımından, mənərifət baxımından Allah tanımaq vəsində və bir az da dərin addımlayaq. Biz dedik ki, 40, 40-a yaxın səhsi yazılı dərslərimiz var. Üç məsələ artıq bizim üçün aydın olmalıdır ki, biz o üç məsələni artıq daha da aydınlaşdırıq, bəhs edirik. Ə çox gözəl, damud qardaşım, xoş gəldiniz sizə. İnşallah ki gəlmisiniz. Daha da şad oldum, sizə qoşulduz. Ə demək diqqət edəyin əziz dostlar. Biz ə, dedik ki, mütləq varlıq mövcuddur, bir hökmdür bu. İndi hökm nədir? Mən bu günləri hökmü bir az açıqlayacağam. Mütləq varlıq mövcuddur, bu bədii hökmdür, aşkar və aydın hökmdür. Badii hükm, yəni o hükmə deyilir ki, onun doğruluğu özündə sübutə yetir. Yəni əgər biz o hükmün cüzlərini, predmetin düz təsəvvür etsək, artıq o hükm bizim üçün aydın hükmdür və onun doğruluğun sübutə yetirmək üçün digər bir arqumentə, digər bir hükmə ehtiyacı yoxdur. Bax buna aydın hükm deyirlər. Bu çox önəmli məqamdır. Allah tanımaq bəhsində, əgər biz gələb Elə bir hökmdən Allahın varlığına, eee, necə deyirlər, e, nəz ifa, ir, nəzər irəli sürsək ki, aydın hökmdür, bu çox dəyərlidir. Yəni biz argumentlər vasitəsilə istəmirik Allahın mövcud olduğunu sübut edək. Bəlkə Allah mövcuddur, özü aydın hökmdürsə, bədi hökmdürsə, bu çox dəyərli bir məqamdır. Sadəcə Allahın yerinə mütləq varlıq qoymalıydıq ki, Çün biz bildiyimiz mütləq varlıq anlayımı zehnimizə necə gəlib hazır oldu? Mütləq varlıq anlayımı ki, zehnimizdə canlanır, artıq mütləq varlıq bir anlayımdır, bir təsəvvürdür. Çün qeyd edirəm, bütün hökmlərimiz təsəvvürlərdən yaranır. Necə təsəvvürün bir yerdə cəm olduğundan bir hökm əmələ gəlir. Əlbəttə bu şərtlər bu şərtlər ki, bu hökmlə o təsəvvürlər arasında əlaqə icad edərik. İndi mən bunu qabaqda yenə izah verəcəm. Bəs mütləq varlıq mövcuddur, bir hökmdür, bu bədii hökmdür. Onun doğruluğu özündə yatıb. Çünki mütləq varlıq deyəndə o təsəvvür ki, zehnimizdə var, indi istəyirik onun xarici də vücuduna, mövcudiyyətinə hökm edək. Bu aydın, açıq aydın olaraq hökm olunacaq. Artıq burada digər arqumentə ehtiyac yoxdur. Mütləq varlıq gərək mövcud ola. Çünki mövcud, mövcud olmasa paradoks yaranır. Paradoks da deyir ki, ən fundamental hökmlərdəndir ki, bütün bilgicilər, elimlər bu məsələyə qayıdır. Biz sonda bütün elimlərimizi, yəqinliklərimizi, mənəfətimizi paradoks məsələsinə qaytarırıq ki, əs paradoks prinsipi bu yolla öz bilcilərimizdə yəqin hasil edirik, yəqin əldə edirik. Biz əgər paradoks prinsipini qəbul etməsə, heç bir elmin dəyəri yoxdur. Bəs birinci məsələ kimi mütləq varlıq hüqumu bədihi hüqumdür. Bu birinci nöqtə biz bəhs elədik. İkinci nöqtə budur, mütləq varlığın yaranmağa da artıq ehtiyacı yoxdur. Çünki əgər mütləq varlıq olaraq təsəvvür etsən, Varlıq mütləq varlıq, yəni yoxluğun ona yeri yoxdur. Yoxluğun ona yolu yoxdur. Bir şey ki, bir təsəvvür ki, ona yoxluğun yolu yoxdur, deyə bilərsən, o yaranmalıdır. Yəni bir gün yox idi, var olmalıdır. Təbii ki, bu da paradoksdur. Bax, görün nə gözəl məqamdayıq biz. Yəni Allah mövcud, mütləq varlıq mövcuddur. Mütləq varlıq yaranmağa ehtiyacı yoxdur. Aydın və bədiə hüqumdür. Yəni bu qədər bədihi ola-ola insanlar bu məsələdə çaşqınlığa düşüblər. Səbəblər də var ki, səbəblərdən biri də budur ki, insanlar düzgün təsəvvür edə bilmir bu hüqumlərdə, predmeti düz təsəvvür edə bilmir. Mütləq varlığı düz başa düşmür. Aydındır? Eee, və üçüncü nöqtəmiz də inşallah budur ki, yenidən bu məsələni istiyirəm biraz da izah verəyəm. Mütləq varlıq ki, mövcuddur, onun yaranmağa ehtiyacı yoxdur. Onun tanınmaq həddi, onu biz nə qədər tanıya bilərik ki, qabaqlar biz bu bəhs etmişük, əlaqəsiz 37, 36, 35-ci dərslərdə biz bu barədə müəyyən məqamlara toxunduq, amma yenidən istəyirəm burada bir az da məsələni dəqiqləşdirək, daha da izah verək. Hərçənd dəqiq həddə həll olub bir həddə, amma yenidən biz üçün istəyirik bu bəhslər daha da aydın olsun deyə bu üç nöqtə, xüsusilə 3-cü nöqtəni mən yenidən bəhs edəcəm. Bugünkü dərsimiz bundan ibarətdir. Xahiş edirəm diqqət edin. Zəhər verdiyim yenidən izah verirəm çünki ola bilər kimdənsə canlı yayımda problem olduğuna görə başa düşmədi və ya izahı eşitmədi. Bütün hökmlərimiz, istər nəzəri hökmlər olsun, istər bədii hökmlər, bütün hökmlərimiz anlayışlardan e, təşkil tapır. Anlayış yəni anlam və təsəvvürlərdən təşkil tapır. Niyə? Çünki biz əgər 2 dənə təsəvvür zehnimizdə yaradıb onların əlaqə arasında əlaqə yaratması, hökm edə bilmərik. O əlaqənin düz olub-olmamasına hökm edə bilmərik. Hökm etmək yəni ki 2 dənə təsəvvürü bir-birinin kənarında qoyuruq. Və bu xahiş edirəm diqqət edin. Çünki biz məhsumuzda e, epistemologiya baxımından, mərifətşünaslıq baxımından Allah tanımaq bəsinə nəzər salmışıq. Odur ki, bu bəslərə köklü e, izah verəcük. E, bəs deyəndə ki, e, hökm, hökm ibarətdir. Nəçə dənə ən azından 2 dənə təsəvvür olmalıdır bir-birinin kənarında. Məsələn, misal olaraq deyirəm Həsən durmaq həsən durmaq bir həsən anlayışı var zehnimdə təsəvvürüm var zehnimdə həsən bir də durmaq bu həsən anlayışı ilə anlamı ilə durmaq anlayışının anlamın bir-birinin kənarında qoyanda hökm təşkil tapmır hökm yoxdur çünki həsən durmaq heç bir əlaqə yoxdur bunların arasında amma elə ki durmağı həsənə nisbət verirəm deyirəm həsən durdu Həsən oturdu. Həsən getdi. Elə ki bu getməyi, oturmağı, durmağı Həsənə nisbət verirəm. Bu nisbətin düz olub-olmamığına hökm edirəm. Ya düzdür. Doğurdan Həsən durdu. Təsdiqləyirəm. Höküm yenə yəni təsdiq etmək. Ya da yalan yalandır deyirəm. Xeyr, dur, yalandır. Durmadı. Yenə yəni, Həsən durdu, yalan hökmdür. Onun yalan olduğuna hökm edirəm. Hər halda hökmdür. Hər halda təsdiqdir. Amma birinci halda onun doğruluğuna təsdiq gətirirəm, təsdiq edirəm, hökm edirəm. İkincidə isə onun yalan olduğuna hökm edirəm. Çünki Həsən durmuyor, Həsən yatır, məsələn, misal olaraq. Bəs bütün hökmlərimiz, istər bədihi hökmlər olsun, istər nəzəri hökmlər, ən azı 2 dənə allamdan, 2 dənə təsəvvürdən təşkil tapmalıdır. 3 dənə də ola bilər, 5 dənə də ola bilər, amma ən azı 2 dənə təsəvvür olmalıdır bir-birinin kənarında və biz o 2 dənə təsəvvür arasındakı əlaqəni kəşf edəndən sonra o əlaqənin düz olduğuna və yaxud səhv olduğuna hökm edirik. Doğru olduğuna ya da yalan olduğuna hökm edirik. Bax, hökm bundan ibarətdir ki, buna e bizim oxuduğumuz kitablarda qəziyyə deyilir. Aleykumussalam. Qəziyyə, yəni ki, bizim dildə hökm və təsdiq, e, məntiq dilində təsdiq və qəziyyə deyilir. Nə demək istirəm indi e, səbir rolum çox gözəl bir məqama gəlib çatacağıq inşallah. Amma yenidən e, fikrimizi yönəldirəm bu tərəfə ki, baxın, yenə bir az izah verim. İnsan xarici aləmdə zehnimdə yox xarici aləmdə baş verən hadisələri analiz edir. Hər hansı analiz. Maşın gəldi, maşın getdi, dağ yerində, dəniz yerində ağac, bahar gəldi, yaz gəldi, qış gəldi. Bax bu ham, bütün hadisələri insan analiz edir. Hadisələri analiz edəndə insanlar hadisələrin necə deyirlər mantiqli bir-birinə bağlılığın kəşf edir. Mantiqli bağlılığın. Məsələn, bahar gəldi. Məsələn, sabah bahar daxil olur. Bu bir hadisədir. Sabah təbiətdə dəyişənlik baş verəcək. Təbiət qışdan bahara dönəcək. Düzdür? Mən bu hadisəni analiz edirəm. Burada bir əlaqəni kəşf edirəm. Nə ilə-nəyin arasında? Baharın gəlişi. 2 dənə təsəvvür. Bahar gəlmək. 2 dənə təsəvvür. Bu sahici hadisə ki baş verəcək. Mən bunu analiz edəndə bu əlaqəni kəşf edirəm ki, bahar gəldi, bahar gələcək. Aydındır? Burada bu əlaqəni kəşf edəndən sonra onu dildə ifadə edəndə artıq onu hökm şəklində ifadə edirəm. Bahar gəldi, bahar gələcək. Bax buna hökm deyirlər. Bəs hökmlər xaricidə olan prosesləri, hadisələri bir növlə hekayət edən bir, necə deyirlər, ifadədir, təfəkkürdür. Yəni öz təfəkkürümüzü hökümlər vasitəsilə biz ifadə edirik. Təfəkkürümüz də hadisələri analiz etmək əsasında qurulur. Ayrılındır. Bəs yenə də qeyd edirəm, hökümlər Ən azı 2 dənə təsəvvür və anlamla irəli gəl təşkil tapır. Birincisinə deyirlər, birinci anlama deyirlər predmet, mövzu. Biz, biz oxuduğumuz mənlikdə mövzu deyilir ki, bizə tərcümə ilə desək predmet deyiləcək. Və ikinci anlam iki, o predmetə, o mövzuyə nisbət verilir, ona deyilir xassəsi, onun xassəsi, ola bilər bizim mənlikdə məhmul deyilir ona. Ola bilər başqa bu adı da ola bizim mantiqdə, Azərbaycan mantiqində, amma xassə də deyilir. Bəs predmet bütün hökümlər predmet və xassədən təşkil tapır. Predmet odur ki, biz istəyirik ona nəyisə hökm edək. O nəyisə hökm etmək onun xassəsi olacaq. Onun məhmulu olacaq. Aydındır? Məsələn, Həsən predmetdir. Durdu olur onun xassəsi. Yəni istəyirik durmaqı Həsənə nisbət verək. Bəs hökmdə 3 dənə qeyd var. Bir predmet, iki xassə, üçüncü o xassə ilə predmet arasında olan əlaqə. Əgər mən ə, birdən ə, öz məntiqim, ə, oxuduğum məntiq dili ilə istəsəm deyim, mövzu və məhmul. Mövzu predmetdir, məhmul də xassədir. Mövzu və məhmul arasında olan əlaqəyə nisbət deyilir. Ki mən əgər Azərbaycan dilində Azərbaycan termini ilə əgər birdən tam dəqiq deməsəm izləyicilər mənə kömək eləsinlər. Bəs, və predmet və xassə və predmetlə xassənin arasında olan nisbət əlaqə artıq hüqum əlaqəsidir ki, biz artıq onun o xassənin o predmetə necə deyirlər uyğun olub-olmamığına hökm edirik. Həsən durdu. Ya bu doğrudur, mən bunu təsdiqləyirəm, hökm edirəm. Həsən durdur. Ya da deyirəm Həsən durdu yalandır, onun yalanlığını təsdiqləyirəm, hökm edirəm, yalanlığına hökm edirəm. Aydındır? Eee, bəs belə olan halda bizim Allah, yəni Allahın yerinə mütləq varlıq qoyuruq. Niyə? Çünki niyəsi məlumdur. Artıq mən qayıtsam əvvələ, sizi yoraram. Mütləq varlıq anlayışı necə zeynimizə gəldi? Artıq Ən yayğını Allah'ındır. Mütləq varlıqdır. Heç bir şübhə yoxdur. Çünki biz bütün mövcudlardan varlıq anlamını kəşf etmişik. Onu zeihnimizə ötürmüşük. Zeihnimizdə zamana, məkana sığmayan bir anlamdır ki, varlıq. Varlıq anlamı, yəni ona yoxluğun yolu olmayan bir şeyə deyilir. Yoxluğun ona yolu yoxdur. Varlıq deyəndə, yəni yoxluq ilə tam ziddiyyət və paradoks təşkil edən bir Allah. Əgər varlıq varsa, onda yoxluq yoxdur. Hər bir yoxluq varsa puçluqdursa onda varlıq yoxdur. Bəs varlıq deyəndə indi biz deyirik varlıq mövcuddur, yəni xaricdə. Varlıq anlamı ki, zehnimdə predmet olur, mövcuddur. Xaricdəki onun vücudun, zehnimdə onun xassəsinə çevirirəm. Və bu mövcudiyyəti nisbət verilən mütləq varlıq anlamına. İndi mən bunun doğruluğuna hökm edim ya yalan olduğuna hökm edim. Siz nə deyirsiniz? Yəni izləyicilər buyursunlar. Siz bu barədə nə deyirsiniz? Biz mütləq varlıq mövcuddur. Bu doğru hökmdür, ya yalan hökmdür? Təbii ki, doğru hökmdür. Çünki mütləq varlıq elə mövcud olmalıdır və mütləq varlığın mövcud olmalıq hökmi bədii hökmdür. Digər bir arqumentə ehtiyacı yoxdur. Çünki mütləq varlılığı yəni də predmeti təsəvvür edəndə, yəni yoxluğun ona yolu yoxdur. Bəs varlıq gərək ola Xarici aləmdə mütləq varlıq gərək olar, çünki biz varlıq aləmindəyik. Biz yoxluq aləmində deyilik. E, Çün əgər bizə ümumiyyətlə varlıq mövcuddur hökmü yalan hökmdür mənasıdır. Onda mütləq yoxluq xaricdə mövcud olmalıdır. Mütləq e, yoxluq deyəndə, yəni varlığın ona yox, yeri yoxdur. Varlığın ona yolu yoxdur deyəndə onda xarici də mütləq yoxluq ola bilər. Biz əgər deyirik mütləq yoxluq, yəni varlığın ona heç bir yolu yoxdur. İndi qayıdıb deyə bilərik xarici də mütləq varlıq mövcuddur. Bu təbii ki paradoks olacaq. Bəli, doğru hökmdür. Çox sağ olun. Torid dəstlədi. Demək, bu aydın hökmdür. İndi gəlirik ikinci mərhələyə. Nəyə görə mütləq varlığın yaranmağa ehtiyacı yoxdur? Çünki mütləq varlıq mövcud olmalıdır. Mövcud olmaqlığı, yəni onda yoxluğun yeri yoxdur. Desük yaranmağa ehtiyacı var paradoksdur. Mən biraz bunu açıqlayıram, inşallah. Biz deyəndə ki, hökmlər təşkil tapır predmet və xassəsindən ki, onların arasında əlaqə yaradır u, nisbət yaradır. Diqqət edin. 20 mövcudiyyət xassəsinc ki məhmuldir deyono. Hər hansı bir mövzuya, hər hansı bir predmetə istəyi nisbət verək mövcudiyyəti, mövcudluğu. Hər hansı dağ mövcud, daş mövcud, dəniz mövcud, insan mövcud, hətta Allah mövcud, hər şey mövcudiyyət xassəsinc o hökmənin ikinci hissəsinc ki biz ona məhmul deyirik mantiqdə. O mövcudiyyət ki məhmuldur, onu hər hansı bir predmetə Mövzuya nisbət verişi 3 haldan xarici deyil. Çox xahiş edirəm, diqqət eləyin. Əziz Davud qardaşım, diqqət edin. Biz mövcudiyyət anlamın ki, hökmün ikinci hissəsidir, yəni məhmuludur, xassəsidir. Biz istəyirik onu predmetə nisbət verək. Onu hər hansı bir predmetə, mövzuya nisbət verəndə 3 haldan xarici deyil. Bu 3 hal, yəni dördüncüsü yoxdur. 3 haldan ibarət olacaq. Ya o mövcudiyyət, o məhmulun, o xassənin öz predmeti üçün zərurəti olacaq, yəni zəruridir, mövcudiyyət onun üçün zəruri olacaq. Ya da zəruri olmayacaq, bəlkə məhal olacaq. Bu ikinci haldır. Ya o predmet üçün zəruri olacaq mövcudiyyət, ya məhal olacaq, yəni qeyri-mümkün olacaq mövcudiyyət o predmet üçün. Ya da 3-cü hal budur ki, mümkün olacaq. Yenə yəni, ola bilər. Nə zəruridir, nə məhal. Ola bilər o mövcudiyyət o periidmət üçün olsun və ola bilər olmasın. Buna deyirlər imkan, mümkün. Aydındır. Bu halda misal vururam. Mən qoy əvvəl misalın nə demək istədiyimi, sonra Allah mövcud mütləq varlıq mövcuddə tətbiq edək və mütləq varlığın yaranmağa ehtiyacı yoxdur. Bizim üçün elmi aydın olsun inşallah biz də iriş misal olaraq 3 rəqəmi 3 3 3 rəqəmi 3 təkdir 3 olur hökmün predmeti təkdir onun xassəsi yəni məhmuldur təkilli nisbət verirü 3 rəqəminə bu nisbət zəruridir yə zəruri deyil təkliyin 3 rəqəminə nisbəti təklik oldu məhmul oldu xassə təkli məhmul təkli ki məhmuldur 3 rəqəmi ki predmetdir 3ə nisbəti ə, o 3 dənə haldan hansıdır zəruridir mahaldır ya mümkündür əgər zəruri olsa yəni 3ün təklikdən ayrılmağı mümkün deyil yəni zərurəti var 3 təklikdən ayrılmaz təkli 3 üç üçün zəruridir yəni ondan ayrılmazdır bu doğru hökmdür Bəli, doğrudur ki, 3 rəqəmi, 3 predmet deyilir ə, nədir? Təkdir, tək olur onun xassəsi. Təkliyi 3 üç üçün zərurəti var, ondan ayrılmazdır. Bu oldu zəruri hökm. Bu oldu artıq bu hökmün xassənin belə zəruridir, çox gözəl. Buyurun siz, məndə daha da söhbətimdə diqqətim çox alırsın. Yəni aydın olandı. Bəs bu hökmdə xassənin predmet üçün nisbəti zəruridir. İkinci misal. 3 elə 3 rəqəmini deyirəm. 3 cütdür. 3 rəqəmi cütdür. 3 olur predmet cütdür deyəndə olur nə? Onun xassəsi məhmuludur. İndi bu məhmul, bu xassə ki, cütdür, cütdür xassəsi 3 rəqəminə zəruri xeyr zəruri deyil çünki 3 cüt ola bilməz. Bəs nədir? mümkündür, mümkün də deyil. 3 heç vaxt cüt ola bilməz. Bəs onda mahaldır. Bu xəsanın 3-ə olan nisbəti mahaldır. Nə zəruri, nə mümkün, mahaldır, qeyri-mümkündür. Bax bu ikinci növ hökmlər. Aydındır? 3-cü növ hökmlər Nə zəruridir, nə məhal, nə qeyri mümkündür. Bəlkə mümkündür. Misal olaraq deyirəm hava soyuqdur. Hava olur predmet, hökmün predmeti. Soyuqdur deyəndə olur hökmün xassəsi, yəni məhmulu, predmetə nisbət verilən o hissə, o cüz. Soyuqdur havaya nisbət veriləndə soyuqluq hava üçün zəruridir. Siz deyirsiniz zəruridir. Təbii ki, xeyr zərurət deyil. İkinci, mahaldır, hava soyuq ola mahaldır deyil. Qeyri-mümkündür deyil. Bəs nədir? Mümkündür. Ola bilər hava soyuq ola, ola bilər soyuq olmaya, soyuq olmağı mümkündür, olmamağı da mümkündür. Bəs üçüncü növ hökmlərdə xassə predmetin xassəsi məhmulu onun üçün nə zərurət daşır, nə mahallıq daşır, bəlkə mümkün imkan anlamını daşır, imkan həqiqətini daşıyır. Aydındır? Bəs bizim bütün hökmlərimizdə predmetə nisbət verilən xassə ya zəruridir, üçün təkliyi tə təkin, ya bəli, ya mahaldır, üçün cüt olduğu təkin, ya da ki, mümkündür havanın soyuq olduğu təkin, ola bilər hava soyuq da ola, ola bilər isti də ola. İndi gəlin biz mövcudiyyət mövcud bir xassədir. Hökmün ikinci hissəsidir, məhmunudur. Mövcudiyyəti biz nisbət verəy mütləq varlıq anlamına. Mütləq varlıq anlamına nisbət verəndə mövcudiyyəti bu üç dənədən hansı olacaq? Bu üç dənədən bəli, çox gözəl Davud qardaşım, siz burada qeyd eləyin mövcudiyyətin mütləq varlıq anlamına biz nisbət versək, 3 dənə ə anlamdan hansı 3 dənə təsəvvürdə hansı hakim olacaq? Zərurət hakimdir, qeyli mümkünlük hakimdir, yoxsa mümkünlük ha hakimdir? Təbii ki, gəlin analiz eləyək. Mütləq varlıq mövcuddur. Mövcudiyyət mütləq varlıq üçün zərurəti var. Niyə? Çünki mütləq varlıq biz deyəndə, yəni ona yoxluğun yolu yoxdur. Düzdür. Yoxluğun yolu olmayan bir şey, bir həqiqət zəruridir mövcud ola ya yox. Təbii ki, zəruridir mövcud ola. Yenə deyirəm, sən bu cür münaqişə edə bilərsən ki, xeyr, xeyr, mütləq varlığı zehnimdə təsəvvür etmişəm və onun mövcudiyyətinə zəihimdə hökm edirəm xaricdə hardan bilinməyə mövcuddur yox əgər bu cür desəniz siz zehni aləmdə qalmısınız e, xarici aləmlə zehni aləmin e, əlaqəsini kəşf edə bilməmisiniz biz demək istəyirik ki varlıq anlayı hardan gəlib bizim zehnimizə xaricdən gəlib biz ki anadan gəlmə varlıq ilə varlıq anlayı ilə doğulmamışıq Biz uşaq ikən mən sizə dedim, izah verdim. Varlıq anlamı 3-cü dərəcəli, 2-ci dərəcəli anlamdır, fəlsəfi anlamdır. Onun əldə olunmağı yolun dedim, biz xaricidə bütün mövcudları görəndən sonra zehnimizə anlam ötürmüşü varlıq anlamı. Artıq o mütləq anlamdır, çünki zamana, məkana müqayyət deyil məhdud deyil. İndi o mütləq anlamın ki, biz zeynimizə gətirmişük, onun xarici də olmağına hökm etməliyik ya yox? Təbii ki, o, hökm etməliyik. Çünki mütləq varlıqdan başqa heç nə yoxdur. Sən qayıdıb deməlisən, o mövcud ola bilməz. Bu yanlışdır. Gərək deyəsən mövcud üçün mütləq varlıqdan başqa heç nə yoxdur. Mütləq varlıq mövcuddur, zəruri hökmdür. Yəni mənası budur ki, mütləq varlıqdan başqa heç bir şey yoxdur xarici də. Sizə deyirəm mən sual verirəm Davud qardaşım. E, burada izləyicilər üç nəfər siz yoxdur. Mən sizə sual verirəm. Mütləq varlıqdan başqa xarici bir şey var. Varlıqdan başqa xarici bir şey var. Nə var xaricidə? Təbii ki, varlıqdan başqa. Ona görə İslam fəlsəfəsində Sadrülmutaəllihin, Allah rəhmət eləsin, zəhətət-i vücuda qayıldı. Əsalət-i varlığa qayıldı. Varlığın əsalətinə qayıldı. Əqidə bağladı. Dedi, xarijdə varlıqdan başqa heç nə yoxdur. Mahiyyət isə bəli, müəyyən mövcudların məhdudiyyətinə xəbər verən bir həqiqətdir ki, yoxluq ordan zehnə gəlir ki, mən indi işarə edirəm. Bəs Mövcudiyyətin mütləq varlıq üçün zərurəti var ya yox? Bəli ki zərurəti var. İndi sualı budur, zərurəti olan mövcudiyyətin bir mütləq varlıq üçün zərurəti olduğu halda mütləq deyə bilərik ki, mütləq varlığın yaranmağa ehtiyacı var. Bunun mənası budur ki, yəni mütləq varlıq yox idi, sonra mövcud oldu. Onda belə çıxır ki, o mütləq varlıq deyil. Onda o mövcudiyyətin onun üçün zərurəti yoxdur zərurəti yoxdur ki, o yaranmağa ehtiyacı olmalıdır. Zərurəti olan şeylərin yaranmağa ehtiyacı yoxdur. Var, mövcudiyyətin mütləq varlığı üçün zərurəti varsa, yəni yaranmağa ehtiyacı yoxdur. Yəni elə bil deyirəm, misal olaraq pesokun şəkərin şirinliyi onun üçün zəruridir. Şəkərin şirinliyi, şirinlik şəkər üçün zəruridir. Bəs zəruridirsə ehtiyac var şirinliyi başqa bir yerdən alın. Xeyr, zəruridir. Yəni onun zatındadır. Amma deyə bilərəm çayın şirinliyi onun üçün zəruri deyil. Çünki ona əlavə olunub. Bəs bir şey mövcudiyyət ki, zərurət oldu bir şey üçün, artıq onun yaranmağa ehtiyacı yoxdur. Çün desək yaranmalıdır, artıq paradoksa düşür. Onda o müstəqil varlıq deyil. Onda o mövcudiyyətin onun üçün zərurəti olmuyor. Ki, i̇ndi sən deyirsən zərurəti var. Bu əsasla, bu əsasla mütləq varlıq mövcuddur və bu xassə onun üçün zərurəti var. Necə ki, təkliyin 3 üç rəqəmi üçün zərurəti var. Bunu yaddınızda saxlayın, zərurət anlamı biz hansı zehindən, hansı qudratı ilə kəşf elədik? Bura da fəlsəfə anlam deyirik. Zərurət anlamın insan yalnız kəşf edə bilər, heyvan kəşf edə bilmir. Bu məsələlərə mən qabaqlar işarə etmişəm. Zatən şirindir, bəli. Bir şey ki, bir şeyin zatından qaynaqlansa, artıq ona verilmək üçün səbəbə ehtiyacı yoxdur. Əgər mövcudiyyət mütləq varlığın zatından qaynaqlanırsa, onun üçün zəruridirsə, artıq səbəbə ehtiyacı yoxdur. Bəs mütləq varlıq mövcuddur hökmü Hansı varlıq xaricidə, hansı mövcudə tətbiq olur? Dağa tətbiq olur, daşa tətbiq olur, dənizə tətbiq olur? Xeyr. Hansı mövcudə tətbiq olur? Vacibəll vücuda tətbiq olur. Yəni vücudu, ona görə deyirlər vacibəll vücud, yəni vücudu onun üçün vacibdir. Mütləq varlığın mövcudiyyəti vücudu onun üçün vacibdir. Bu artı özü bir argument oldu ama aydın bir şəkildə heç bir digər argumentə ehtiyacı olmadan bədihi hökm oldu. Və burdadır ki, bir söz deyirəm inşallah, siz e, mənəvi e, feyz aparın bu sözdən burhan-ı siddiqin deyəndə məqsəd budur. Birbaşa e, sən mütləq varlığın özü ilə tanış olursan, sonra digər mövcudlular ilə tanış olursan. Quran ki buyurur: Şəhidəllah ennahu la ilaha illahu vel malaikatu və ulul ilm. Birinci şahadət verən Allahın məbud olduğuna kimdir? Allahın özüdür. Sonra mələklər, sonra elm sahibləri. İndi sual budur ki, ə, əgər Allah özü özünə şahadət verilsə, şahadət verən gələ hazır ola Yəni biz onu görək ki, onun şahadətini birinci özünə qəbul edək. Baxın, elə nöqtə burdadır. Mütləq varlıq birinci sübuta gətir. Buna deyirlər burhan-ı siddiqin. Siddiqlərin burhanı. Yəni birinci elə Allahın özün görürsən. Birinci elə Allahın mütləq varlığı tanıyırsan, o zərurətən varlıq yox ola bilməz, varlığın yaranmağa ehtiyacı yoxdur. Mütləq varlıqdan heç başqa bir şey yoxdur. Bəs elə birincidən sən Allahı dərk edirsən. Amma sonradan gəlirsən, başqa mövcudlar ki, mövcudiyyətin onlar üçün zərurəti yoxdur, imkanı var, mümkünlüyü var. Eee, məsələn, indi gəl ikinci hökmə misal quraq. Mütləq varlıq mövcud deyil, yəni yoxdur. Bu da bir hökmdür. Mütləq varlıq yoxdur. Bu hökm e, predmet burada nədir? Mütləq varlıqdır. Yoxdur onun nəyidir? Xassəsidir, məhmuludur. İndi mən sual verirəm Davud qardaş və siz e, izləyicilərə. E, yoxdur xassəsi, məhmulu mütləq varlığa nisbət veriləndə zəruridir yoxluğ mütləq varlıq üçün yoxsa qeyri mümkündür yoxsa mümkündür hansıdır sizin, sizin baxımınızdan zərurət daşıyır zərurət hüqumünü daşıyır yoxluğun e, mütləq varlığa nisbəti yoxsa mahallığı daşıyır qeyri mümkündür daşıyır yoxsa mümkünlüyü daşıyır hansıdır xahiş edirəm siz buyurun inşallah e, birincidir zərurətdir yoxluğun mövcudiyətə nisbəti zərurət hüqumünü daşır, yoxsa mahallıq hüqumünü daşır, yoxsa mümkünlük hüqumünü daşır? Qeyri-mümkündür. Çox gözəl. Bəli, yəni mahallıq hüqumünü daşır. Niyə? Çünki əgər bizdə ümümtəliq varlığın ona yoxluğunun yolu yoxdur, indi qayıdıb düsü o yoxdur. Yəni deməyənlər mütləq varlığa yoxluğun yolu var. Bu olur paradoks. Yə baş bu nəticə ilə aydın olur ki, bu höküm qeyri-mümkün hökmdür. Yəni xassənin, məhmulun eee fizmetə olan nisbəti mahallıq hökmünü daşıyır. Bax bu aydınlıq ilə biz Allahın varlığında qərq oluruq. Qaçmağa yerimiz yoxdur. İndi üçüncü hökümlərə misal vuraq. Üçüncü hökümlərə misal, misal olaraq mən Davud qardaşım misal vururam. O keçən məsələmdə havanın soyuq və isti olağını misal vurdum, soyuqluğunu misal vurdum. Deyirəm Davud, mən üzr diləyirəm çünki Davud mənim yaxın qardaşımdır, mən misal vururam. Davud bir predmet olur, mövzu olur. İndi isə onun mövcudiyyəti Davuda nisbət verəm. Davud mövcuddur. Bu mövcudiyyət o 3 dənə hökmdən hansını daşıyır özündə? Zərurəti daşıyır, mahallığı daşıyır, yoxsa e, mümkünlüyü daşıyır? Hansıdır? Təbii ki zərurəti daşıya bilməz. Sün zərurəti daşısa, mənası budur ki, davlud vacib-ül vücuddur. Yəni mütləq varlıdır. Təbii ki Davud mütləq varlıq ola bilməz, çünki biz gələcək bəhsərimizdə sübut edəcəyik ki, yəni Allah tanımaq bəhsində sübut edəcəyik ki, mütləq varlıq zamanə, məkanə sığmayan bir şey həqiqətdir. Məhdudiyyət yoxdur onda, mahiyyəti yoxdur. Amma Davud qardaşsa başdan dırnağa kimi, ayağa kimi məhdudiyyətdir. Olmaya Ə məhdud heç sələm yoxdur Davud. Xeyr, hamımız məhdud varlıyıq. Hamımız bəs bizim mövcudiyyətimiz e, zərurət daşımır. Qeyri-mümkünlüklə daşınır. Mahallıq da daşımır. Nəyə görə? E, çünki e, əgər mahallıq daşsaydı, onda Davudun dünyaya gəlməyi, varlıq al aləminə gəlməyi mümkün olmazdı. Mahal olardı o mahal. Bu ki, Davud yaşayır dünyaya gəlib hicamət də edir. Elhamdülillah peyğəmbərimizin sünnəsini ehya edir. Allah ona əcər versin. Bəs qalır 3-cü hökm yerdə. Yəni mümkündür ki, bəli, tohi dərsləri buyurdu, mümkündür. Çox gözəl. Elə bilərim artıq bacılarımız o qədər aydındır ki, özünüz nəticələri avtomatik olaraq artıq aydın şəkildə əldə edə bilirsiz. Bəs mövcudiyyət xassəsin məhmulun hər hansı predmetə nisbət verəndə üç hücumdan xariz deyil. Bəli, varlıq müvəqqətiyyət var. Bəli, amma mümkündür də. Yəni ki, Davuda mövcudiyyətin nisbəti mümkündür. Bəs yenidən yada salıram, mövcudiyyətin hər hansı predmetə nisbəti veriləndə hər hansı bir birliyə nisbət verilsə mövcudiyyət, yəni xaricidə mövcud olmaq. Mövcudiyyət. Düzdür, mövcudiyyət bir anlam deyil zehnimdə, amma xaricdən məqsədim xaricdir, yəni xaricdə mövcud olmaq. Mövcudiyyət anlamı ki, xarici istəyirəm hekayət edəm. Çünki biz hökm dedik, xarici prosesləri sürü ifadə edəyik hökm vasitəsilə. Aydın oldu bu? Bəs mövcudiyyətə hər hansı bir predmetə biz nisbət vermək istəyirsə üç aldan xariçdir. Ya o mövcudiyyət o predmet üçün zərurət hüqumünü daşıyacaq, mütləq varlıq anlamında. Misal da vurduq, üçün təkliyi təkin. Ya mahallıq hüqumünü daşıyacaq. Necə ki mütləq varlıq yoxluq ilə nədir? Yoxluq qeyri-mövcuddur, mövcud deyil. Burada ə, ya belə misal vuraq, belə misal vuraq. Yoxluq mövcuddur. Yoxluq mövcuddur. Mövcudiyyətin yoxluğu üçün nəyi var? Mahallığı var. Çünki əgər yoxluqdursa, o xarici də mövcud ola bilməz. Çünki yoxluqdur, ayrındır. Və üçüncü də budur ki, mövcudiyyətin bəzən nə zərurəti, nə də mahallığı, bəlkə orta mümkünlüyü daşıyan bir, e, necə deyirlər, həqiqət olur ki, e, ağaz, dəniz, hər hansı predmet ki, biz ətrafımızda görürük, özün dəniz, daş, məsələn, stol, miz, kompüter, bunlar hamısı mövcud olmağı mümkün, eee, mümkünlüyü həddində daşıyır, mümkün hökmü ilə mövcudluğun daşıyır. Bəs aydın oldu ki, nəyə görə mütləq varlığın yaranmağa ehtiyacı yoxdur. İndi buradan bir məsələni mən, hələ 3-cü məsələmiz qalıb ki, mütləq varlığın tanınmaq həddin yenidən mən bəhs edəcəm, yadda qalsın. Burda yenidən mən bir haşiyə açıram bu bəsdə. O haşiyə bilmirəm vaxtımız nə qədər qalıb, bəlkə elə vaxtımızı suallara, vaxtımızı suallara ayıraq. Həvallə də işarə edirəm, keçən dəfə də işarə etdim. Artıq bu izaha əsasən daha da dərinlən başa düşüləcək bu izah, bu haşiyə. O da bundan ibarətdir ki, bəs nəticə olaraq yaranmışların yaranmaq meyarı nə olacaq? Onların mövcudiyyəti olacaq, bu bir. Yoxsa onların mümkünlüyü olacaq, hansı olacaq? Sual verirəm. Mən xahiş edirəm, bu sualı tutanlar cavab versin. Burada 3 nəfər, 4 nəfər var. Xahiş edirəm bu sualın cavabını siz yazın mənə. Bəs belə olan halda yaranmışlar, ular ki mövcudiyyətin onlar üçün zərurəti yoxdur, mahallığı da yoxdur. Yaranmağın meyarı, yaranmışların yaranmaq meyarı nə olacaq? Meyar yəni ölçüsü nə olacaq? Yaranmışlar yaranmaq üçün olan ölçü alətidir. Onların mövcudiyyətin onlar üçün zəruri olmasıdır, ya məhal olmalıdır, ya da ki nə zərurəti, nə mahallığının olmasıdır ki mümkünlüyü idi. Hansıdır? Buyurun, siz inşallah, e, mən elə bil burada sual verirəmsə, görüm əgər e, suala cavabına toxuna bilsənsiz, mən bəhsə davam edim bir həddə. E, e, əgər toxuna bilməsiz, yenidə mən izah verim inşallah. Çünki artıq bəhsimizdən aydın olmalıdır. Yaran bəs deyəndə ki, yaranmışlar, əhsan çox gözəl Mələk 313 çox gözəl təşəkkür edirəm. Bəs yaranmışların yaranmaq meyarı onların mövcudiyyətinin mövcudiyyəti deyil. Mövcudiyyət yaranmaq meyarı deyil yaranmaq meyarı mümkündür, mümkündür ki o ə, həmin o yaranışın zatında yatıb. Çox gözəl, çox gözəl. Hamız Davud qardaşla bu yurdadır. Təhdid dərsləri də bu yurdadır. Allah razı olsun. Çox gözəl. Bəs indi gəlin biz analiz edək. Ateistlər, yəni kommunistlər, yəni onlar ki ə, materialistdir belə deyək. Materialistlər yaranmağın meyarını nə bilir? mövcudiyyət bilir. Deyilə hər şey ki mövcuddur, o yaranıb. Bu düzdür? Xeyr. Niyə? Sababı aydın oldu. Aleykumussalam, Əbülfəz, xoş gördüyüsən. Axşamın xeyir olsun. Bəs materialistlər yaranmağın meyarını nə bilir? Mövcudiyyət bilir. Bu yanlışlıqdır. Niyə? Çünki hər şey ki mövcuddur, yaranmağa ehtiyacı var. Meyyar odur ki, Yenə yəni, o artıq ondan qaçılmazdır. Yenə yəni, mövcudiyyət səbəb olur ki, bir şey yarana. Əgər mövcudiyyət səbəb olursa, amma biz görürük, mütləq varlığın mövcudiyyətində mövcudiyyətin mütləq varlıq üçün zərurəti var, yaranmağa ehtiyacı yoxdur. Mövcudiyyət zərurəti var mütləq varlıq üçün, amma yaranmağa ehtiyacı yoxdur. Bəs bu əsasland mövcudiyyət zərurət də mövcudiyyət meyar ola bilməz, ölçü ola bilməz yaranmaq üçün. Yaranmaq meyarı mövcudiyyət deyil. Bəs materialistlər buradan gedir, hara öz işinin dalısa ki, onların verdiyi meyar düz deyil. Materialist elə ona görə materialistdir. Onlar deyir, hər nə şey biz görürük, yəni onlar dəsən mövcudu gəlir, beş hissiyatı tətbiq edir deyə mütləq varlıqdan göz yumur. Halbuki mütləq varlıq inkar olunmazdır. Paraqlı da budur. Ən aydın və bədiidir. Mütləq varlıqdan göz yumur və bütün varlığı məhdud edir mövcudata, yəni beş hissiyata, beş hissiyat ilə gördüyü mövcudata burada ona görə yanlışlığa yol verə bilər. E gördüyü dağ, dəniz, çün bunlar mövcuddur vəs yaranıb. Aydın də mövcudiyyət yaranmağın meyarıdır. Halbuki bu e, gördüyük ki, yanlış təfəkkürdür. Əgər aydın olmasa, yenidən sual verin. Eee, bəs onda yaranmağın meyarı nə olacaq? Yaranmağın meyarı təbiə olaraq imkan olur, mümkünlük. Yəni mümkündür bir şey ola. Yəni mövcudiyyətin o predmet üçün əgər zərurəti olmasa, mahallığı da olmasa olacaq mümkün. Mümkün olan yerdə Ə, yaradılış söhbəti çıxır ortaya. Yəni mövcudiyyət mümkün hüqumün daşısa, hər hansı bir zat, hər hansı bir predmet mövcudiyyəti mümkünlük həddində daşsa, o yaranmışdır. Ona deyirlər yaranmaq. Bəs yaranmağın meyarı imkandır, mümkünlükdür ki, o mövcudun zatında yatıb. Ay, mən məsələ. Mən mümkündür, olam, mümkündür olmuram çünki mənim mövcudiyyətim mənim üçün zərurəti yoxdur. Am burada mütekəllimlər böyük bir yanlışlığa yol veriblər. Mütekəllimlərin yanlışlığı bundan ibarətdir ki, onlar gəlib mümkündə e, barmaq qoymuyublar. Onlar gəlir deyir hər şey ki, bir zaman yox idi, digər bir zaman var. O ya onun yaranmaq meyarı dəyişkenlik və hudusdur. Hudus yəni olub olmamaqdır. Əlbəttə bəli həmin imkanatı ifadə etmək istəyirlər. Sadəcə başqa ifadə ilə və burada böyük bir paradoksa düşürlər. Burada böyük bir paradoks deməyək, burada bir e, böyük bir şübhəyə düşünlər, böyük bir iradın altına girirlər ki, o irad bundan ibarətdir ki, onda belə çıxır ki, e, Allahdan başqa əzəli və əbədi varlıq ola bilməz. Çün Allaha gələndə deyirlər, yo Allah əzəli və əbədidir. O heç vaxt hansı zamansa olmaya, sonra ola. Allahda bu təsəvvür yoxdur. Çün o vacib el-vücuddur. Bunu qəbul edirlər. Amma gəlib yaranmışların yaranmaq meyarında isə düzgün meyar vermirlər. Huduz, hadis. Hadis yəni budur ki, bir zaman yox idi, indi var oldu. Yəni zaman dəyişkenliyi ilə, eee, vücuda gələn və vücuda gəlməyən. Bu əsasla buların mütəkəllimlərin dediyində Bu nəticə əldə olunur ki, əzəli və əbədili yalnız Allah'a məxsusdur. Allahdan başqa əzəli və əbədi varlıq ola bilməz. Filosoflu deyirlər, bu düz təsəvvür deyil, hadisəy deyil. Mən bunu da qeyd edeyim, Davud qardaşımız Telegramda ikinci də təوْhid dərslər qrupunda gözəl bir sual verib. O sualı biz inşallah və bu bəhslərimizə uyğun e, məna edəcük. O bə, cavabı mən tamili e, şəkildə deyəcəm. Amma hələlik biraz səbirli olaq. Qoy bunlar həll olsun inşallah. Çünki burada illət və faili söhbəti var. Illətin neçə növləri var, səbəbin neçə növləri var. Onlar gələy bizə tam aydın ola. E, diqqət edin. Bəs bilin olan halda mütəkkəllimlər yanlışlığa düşüb dlər. Yəni, o varis əyyiblər Allahın varlığın sübut etsirlər. Bu yandan başqa bir problem yaşayıblar ki, o da budur ki, Allahdan başqa bəs əzəli və əbədi varlıq ola bilməz. Çünki yaranmağın meyarı hadisədir. Bir zaman olmamaq və sonradan olmaqdır. Amma filosoflar deyirlər, xeyr, bu meyar düz deyil. Çünki hadisədi, hadisədi ee imkandan yaranan bir xüsusiyyətdir. Bura bax. Hadisli imkandan yaranan bir xasiyyətdir, bir xüsusiyyətdir. Bəli, mümkün olan varlıq, mövcudiyyəti onun üçün mümkün olan bir varlıq ola bilər, ee hansı zamanda olmuyub sonradan olub. Amma ola da bilər bir şeyin yaranmağı ə mövcudiyyəti onun üçün mümkündür, amma həmişə var, həmişə Allahdan aslıdır. Misal olaraq Həzrəti Cəbrail məsələ. Hər nəm misal, hətta maddə alam. Maddə alamın da bəziləri nəzəri budur ki, məsəl maddə alam özü əzəli və əbadidir. Yəni hadis deyil, əzəli qədimdir. Hadis müqabilində qədimdir. Yəni həmişəlikdir amma həmişəlik bu, bu mənada deyil ki, yaranmayıb, yaranıb. Və özə maraqlı da budur ki, əzəli və əbədi olan bir mövcud, əzəli və əbədi olan bir mövcud. Əgər yaranmışdırsa, onun yaranmağa daha çox ehtiyacı var. Bir də bu sözə diqqət edin, mən bu sözü gələndəfə izah edəcəm. Davud qardaşım da yəqin ki, orada sualı həll olacaq, cavabını tapacaq. Haşələm bu ifadəyə bir dəfə də diqqət edin. Bir şey ki mövcuddur. Onun mövcudluğu əzəli və əbədidir. Yəni qədimdir, hadis deyil. Artıq aydındır bə, məsələ. Yəni hadis deyil, qədimdir vücudiyyəti, əzəli və əbədidir. Yəni qədimdir. Onun ə, əgər ə, yaranıbsa, əgər yaranmışdırsa onun yaranmağa ehtiyacı daha da çoxdur. Aydındır? təşərrüdlər. Bir şey ki yaranıb, amma qədimdir, hadis deyil, onun yaranmağa daha çox ehtiyacı var. İndi burada təbii ki Davud qardaşın sualı da öz həllini tapacaq bu söhbətdə. Yəni bizim sözümüz budur ki, biz həmişə yaranırıq. Baxın, biz həmişə yaranırıq. Davud qardaşım bir məsələni burada önə çəkmişdi. O budur ki, dəyişgənlik biz dəyişirik. Yəni əgər bir şey hadis deyilsə, qədimdirsə, onda belə çıxır ki, biz heç vaxta yox olmamışıq. Biz həmişə olmuşuq, düzdür? Yox. Bu təfəkkür düz deyil. Bu başqa bir baxışlandır ki, bəli, torpaq dönür nəyə? Nə, nəyə dönür? O ayrı bir məsələdir. Amma burada söhbət bu yaranmaq məsələsindəki söhbət edəndə deyir ki, bir şey əgər həmişə də olsa, qədim olsa, hadis yox, o yaranmağa ehtiyacı daha çoxdur. Çünki əzəli və əbədi olaraq həmişə yaranır. Aydındır. Əzəli və əbədi olaraq həmişə yaranır. Bu sözün mənası budur ki, bunu yalnız məsalla deyə bilərəm, hələlik. Çünki gələcək bəsdir, biraz izah verərik səbəblərin növlərini. Mənası budur ki, bu işıq burada yanır. Enerji mənbəyindən bu işığı burada saçır. O mənbəidən həmişə feyiz verilir. İşıq özündən heç bir müstəqilliyi yoxdur. Həmişə daima yaranır. Odur ki, biz deyə bilmərik, biz yaranmış deyilik, dəyişirik. Biz həmişə yaranırıq. Əgər əzəli və əbədi də olsaq. Bəli, əgər hadis olsaq, zamana məhdud olsaq, burada yaradılışı yaxşı başa düşürük. Yəni keçmiş zamanda yox idim, indi var oldum. Amma fəlsəfi baxımdan, irfani baxımdan, töhid baxımından biz elə hər an yaranırıq. Hər an yaranır. Bir dəqiqə bundan qabaq ki, mən mən deyil artıq. Əlbəttə mənəm, amma bu cisim deyil artıq. O cisim getdi, yeni başqa bir mənəm. Hətta mənim özüm də, ruhum da hətta, ruhum da yenə də asliyam. O ruhum da daim təzələnir, aydındır. Daimə nədir mən yaranıram. Ayındır. Bu söhbət bir az çox diqqətli söhbətdir. Burada bəziləri yanlışlığa yol verə bilər. Onda biz belə, yəni əzəli və əbədi olmaq mənası bu deyil ki, e, bu mənası bu deyil ki, məsələn, e, Allahu məşallah, Əli Muhamməd və Əli Muhamməd bu güncə bəhsini çox uzun çəkdim. Mən bunları gələndərsə istədim, izah verirəm pillə-pillə. Baxın, mənim həmişə mövcud olmağın Mənası bu deyil ki, mən müstəqil oluram. Mən artıq şəklimi dəyişirəm. Allah təala, yəni mənim şəklimi dəyişir. Yox, mən elə həmişə var oluram. Elə həmişə ijad oluram. Baxmayaraq ki, mən qədim olan. Ayırdım deyir. Maraqlıdır budur ki, filosoflar gəliblər, ə e, meyarə imkan biliblər, imkan əsasında hökm ediblər ki, əslən bütün yaranmışlar həmişə yaranır. Və həmişə olub Əzeli və əbədidir. Çünki Davud qardaşımız da qeyd eləmişdi. Allah təala Xaliq-ı əl-itlaqdır. Həmişə fəiz verəndir. Həmişə öz şəhnindədir. Həmişə yaradandır. Bu vacib el-vucudun şəhnidir ki, həmişə yarada və biz də həmişə ondan aslı olaq. Mən elə bilərəm bir həddə Davud qardaşımla bir-birimizi başa düşəcəyik bu söhbətdə, bu müzakirədə, amma yenə də deyirəm, mən o kanalda da yazı, qrupda da yazılı şəkildə yavaş-yavaş yazacam, amma bunları diqqətlə ayırd etmək lazımdır. Bəli, Davud qardaş buyurur. Ustad, biz hər an yanana-yana zaman-zaman şəkil fərqli oluruq. Bəli, əgər siz bunu demək istəyirsiniz, eybi yoxdur. Mən deyirəm də, istədim tam bir-birimizi başa düşək. Əgər bunu istəyirsiniz demək və də burada da biraz çox dərin söhbətlər var. Çünki hadis və qədimdən başqa təğəyyür və subut bahsi də var fəlsəfədə. Dəyişgənlik ya sabitlik o ayrı bir ünvandır. Bu dünyada nə dəyişir, nə sabittir ki, sonda Sədrülmütəəllihin fəlsəfədə gəlib subuta yetirib ki, maddi aləmdə bütün şeylər dəyişənlik halındadır. Hətta zövhlər belə hətta zəvahir zəvahir yəni ə, ə, bu əlbəttə bunlar fəlsəfi terminlərdir istəmirəm çox bu barədə sizə yorara. Sonda Sadrülmutaəllinin gəlir maddə alamda hər şeyin dəyişən olduğun qeyd edilir. Qeyri maddə alamda sabitliyi var. Aydındır. Amma başqa alimlərin nəzəri budur ki, maddə dəyişmir, ə, surət dəyişir, zahir dəyişir. Ki bu çox dərin məhsidir. Ona görə mən dedim istəmirəm bu məsələ çox dərinlənə görə burda xass bir təxəssüs tələb edir. Elə bunu deyirəm. Bəli, əgər bu həddə deyirsizsə, bir həddə qabuldur bu sözünüz, amma bu şərtlə ki yenə biz gələyə hazır nəzəriyyəni qəbul edəcük. Çünki Sadrul-Mutaəli nazar budur ki, bu dünya maddi aləmdə hər şey dəyişir. Bir an bundan qabaq ki o şey həmin şey deyil. Hamısı dəyişənlilik halında da. Hətta Cəvahir də belə, yəni ə e, cəhərlər də belə dəyişirlər ki, bunlar e, mən e, fəlsəfi terminlərdir. Amma bir həddə e, sizdən mən razılaşa bilərəm ki, bir həddə şəkil dəyişgənliyi var bu dünyada. Amma bunu da bilin ki, biz əgə e, biz yaradırsa, yenə yəni hər an yaradır, hər an yaradır. Bəli. Təvhid dərsləri buyurur, misal su ağa Arazdan gəlir. Bəli zaman zaman çox zaman. Bəli, misal yaxşımış. Misaldır. Zaman, ağ su, eee, köçünə bilirmi? Yəni siz buyurmaq istəyirsiniz, tohid dərsləri, yəni demək istəyirsiniz ki, su axarı, yəni su axır, amma o, o qabaqda bir dəqiqə bundan 1 saniyə hətta bundan axan qabaq axan su artıq 1 saniyə sonrakı su ilə fərqlidir. Bəli, eynən budurdur. Misallardır bunlar. Bu xilqət aləmində bundan da çox dərindir həqiqət. Biz hətta ağlımızla onu başa düşmürük yalnız misallarla. Və burada buna da qeyd edim, burada yanlışlıqlardan da biri budur ki, onda bəs biz belə çıxırıq ki, bunda həmişə varıq. Yəni Davud qardaşının sözündən belə də başa düşülür ki, onda həmişə varaq. Allah heç bizi yaratmır. Yox, Allah bizi həmişə yaradır. Həmişə yaradır. Və biz əslən Allah bir anlıq feyzin götürsə, bir anlıq feyzin götürsə biz yoxuq. Bax, məsələyə bucurl baxın. İnşallah bunu mən söz verirəm Allahın izniylə səbəblərin növlərini də buna açıqlayarıq. Səbəblər neçə növdür illət bəhsində? İnşallah Erbəsiniz ora gəlib çatsa, bu məsellərə bir həddə yenə aydınlıq gətirəcək. Amma elə biləm Davud qardaşım bir həddə bu günləri razılaşdı ü məsələdə. Bəli, Davud qardaş yazır, ustad elim elimdə deyir ki, insan bədənində milyonlarla atomlar yaranır və bir o qədər də yox olur. Bəli, baxın. Yenə də siz bu bəs qaydasız ki, fəlsəfədə bəhs olunur. Bu maddi aləmdə dəyişən nədir? Maddə dəyişir yoxsa onun sürəti dəyişir? Burda müxtəlif nəzəriyyələr var. Aristoteldən belə tutmuş son alimlərimiz İbn Sina və nəhayət Sadrülmutaəlləninə ki, Sadrülmutaəllənin hərəkətə cəhəriyə bu vəhsində sübuta yetirir ki, və onun necə deyirlər, bu məharətindəndir ki, bu fəlsəfədə açıqlayır bütün maddi aləm və bütün şeylər dəyişəndir. Çünki bu artıq bu vəhsə girməyə heləli ehtiyac yoxdur. Bəli, təvut qardaşım, ümidvaram yenə Bəli, indi aydın oldu deyəsən sizə. Yenə bir məsələdir bu barədə, amma mən əsl istəvirdim bu məsələ çox dərinlənirəm, çünki hələlik bizə lazım olan həddə yaranmağın meyarı nədir? Başa düşdük, mümkündür. Bəs hadisəti ola bilməz, çünki hadisəni yenə bir zamanda olmayırdı, gəl bir zamanda ola. Bu ola bilər. Bizi bir həddə qanə edə, amma Ə, digər bir həddə qanə etmək, çünki ola bilər bir şey əzəli və əbədi ola, amma yaranmış ola. Odur ki, filosofların verdiyi meyar daha dəqiq meyardır, imkan meyarıdır. Allah bizi bir dəfə yox, bəlkə sonsuz sayda. Bəli, çox gözəl. Bax, bu həmin o ə, Davud qardaş. Buyurur, Allah bizi bir dəfə yox, bəlkə sonsuz sayda yaradır. Buna deyirü rububiyyət, təkvin, tə, təkvinə aləmdə rububiyyət. Və ilə bunu demək istiyir düz biz. Allah Xaliqdir, bir dəfə yox. O həmçinin Rəbdir. Yəni daha elə rəbli bir növ xaliqiyyətdir. Yəni yaradı, bizi idarə edir, yəni hər an yaradır. Hər an yaradır. Yaradılış budur. Bəs mən nəyə görə yadınızdadırsa bu məsələ açıqladım? Dedim ki, ə, yaradılışda 2 dənə paradoks var idi. O 2 dənə paradoksu 37-ci dərsdə də təkrər eləmişəm. O paradoksları həll edəndən sonra, eee, həll edəndən sonra hasil məsələ çıxırdı ortaya biz Allahın fəaliyiç. Yadızadı. Allahın fəali olma yenə. Yəni belə deyincə biz Allah bizi yaratdı, indi biz şəkil dəyişirik. Xeyr. Bizə Allah həmişə yaradır. Şəkil dəyişmək söhbəti deyil. Aydındır. Sadəcə o maddə aləmdə bəhs olunur ki, maddə necə dəyişir, dəyişir. Maddənin maddə özü dəyişir yoxsa zahiri dəyişir, xüsusiyyətləri dəyişir? Bu ayrı bir bəhsdir. Bu fəlsəfədə subut və təğəyyür bəhsidir ki, bu ayrı bəhsdir. Siz bu məsələ ilə əsl yaradılış bəhsini bir-birinə xahiş edirəm qatmayın. Çünki yaradılışda həmişə biz yaranırıq. Aydındır? Deyə bilmərik biz dəyişirik. Aydındır? Biz həmişə yaranırıq dəchvinin rububiyyətindən də məqsəd elə budur ki, biz keçən dəfələrdə izah vermişdik. Artıq burada da bir həddə Allahın izni ilə elə bilərəm öz izahımı təqdim edə Allah qoysa. Əgər assalamu aleykum və rahmetullah və bərakatuhu mən bu günkü dərsimi bitirdim. Bu hələ kifayət edər.